Nəhrəman tamaşaçılar formatı ilə sizlər indi bu gün dəstan videom bir ağdvir işgari Övəzanın bağ toyu. Övəzanın o da xalqın toyuna xidmət edən kamerası idi. Bu gün öz toyunu nəli kamera düşdük. Onun üçün nədir dəstan videonun yadğılarına tamaşa etməli. Zeyxun can davam edir. Övədən toy kamerası idi mi də olsan selfsəm elinə toynadı. Bağlı ol, bağlı yaşa. Toyun qutlu yaz, məzəyxun. Övəd bağlı ol, dost, bağlı yaşa, oyunə toy dik gələli. Oğul qoydun kən olsun, indi kil var, zeyxun cana deyib, övədən oğlu ol deyən xəbər vardın. Bağlı ol. Oğul can, pay yaxırı. Başla yarın, bugün sen sevgin gücü bilen. Gürleş yarın, özledim yine duyguyu bilen. Ana bu dolarım çağırıyaz, bu dolarım. Karış yarın, yine şol yerde sevgin bilen. Soğuk birsem, bu Yeah.
كان باطلو والباطلي آسو أغل قيدنغد كان أغدير ماسخلو ولون إني كين سوغلر أغل طوين قيد طوين قلالي شو أغدير كالكتيف لن نزيخون مار يريتو من أغد من مالتوني ونزيخونم من ألتو أغش أهر باطلو يلنغن أغا يادشتن أغن طوي قب بولن أغن كمش باطلو أغن أغا تبسيان جباطل كمش باطلو أنا أعرف أن هذا المكان هو أن